Sava Miloševiçlə oyunla bağlı və komandamızla bağlı fikirlərini öyrənək, razılığını verib az sonra bura çağıracağıq. İlk fikrini bu formada çatdırsın. Azərbaycanda az sevilmir, kifayət qədər sevilir. Müxtəlif komandalarda, La Liga'da oynayıb, tanınmış kollektivlərdə hətta Parman şərəfini qoruyub. Yugoslaviya və Serbiya Çernogoriyan heyətində əfsanəvi hücumçulardan biri olub. Azərbaycanda az sevilmir. İstərdim elə bununla bağlı fikirlərini bizimlə bölüşsün. Nə dersin? Yəni az sevilmir Azərbaycanda, kifayət qədər tanınır Azərbaycanda. Una persona muy conocida, la gente te conoce y te conoce de lo de tu performance en la Liga española, en Parma en Serie A y en Rusia también jugaste. ¿Qué puedes decir sobre eso, sabes? Oh, bueno, eso fue hace 15 años. Ya me olvidé de muchos partidos y goles. Ahora estoy en otras cosas, he trabajado en la federación, en la UEFA, ahora estoy de entrenador. ¿Quieres traducir? No, tranquilo. Pero, bueno, he jugado en tres prácticamente más fuertes ligas en Europa y claro que estoy orgulloso por eso. He jugado con y contra uno de los mejores jugadores del mundo y es una experiencia enorme. Elbette ki, yani... Siz dediler ve samısı da 15 yıl önceden olan bir şeylerdi. Artık başka peşadayım, başka iş görürüm. Yani elbette ki demek olar ki yani 3 en büyük şampiyonluklarda oynamışım Avrupa'nın. Bu da benim için böyle bir gurur hissidir. Yani bu kadar. Yeni təyin olunub Olimpiya Lyublyana'nın baş məşqçi postuna və ilk yollaşlı oyununu məhz komandamıza qarşı, Neftçiyə qarşı keçirdi. İki fərqli heyəti gördük. Həm komandası ilə bağlı, həmçinin də Neftçi ilə bağlı hansı təəssüratlar oyatdı bu maç? Tu primer partido desde que llegaste a este equipo, que eres un entrenador nuevo, es tu primer partido amistoso que fue contra Neftçi. Dos tiempos diferentes, hemos visto dos equipos diferentes. ¿Qué puedes decir, qué impresiones tienes sobre tu equipo y qué puedes decir sobre el performance que hizo Neftçi? Sí, bueno, yo llegué al club hace 5 o 6 días y yo tampoco conozco mi equipo bien, pero y hemos trabajado bastante fuerte físicamente y lo vamos a hacer los próximos 10 días. Así que teníamos las piernas pesadas un poco, por eso jugamos con dos equipos, porque no podíamos aguantar más. Y eso, a mí no me gusta normalmente jugar partidos fuertes en el principio de la preparación física, pero el partido fue arreglado antes y bueno, hemos sobrevivido porque Neftçi tiene un equipo muy, muy, muy bueno con jugadores individuales. Juegan bien, tocan bien el balón, tienen la calidad individual, así que puedo estar muy contento con mi equipo. Əlbəttə ki, yəni demək olar ki 5-6 gündür mən baş məşqçi təyin olmuşam. Mən özüm şəxsən hələ öz komandamı yaxşı tanımıram. Düzdür, bu 5-6 gün ərzində kifayət qədər yaxşı çalışmalarımız oldu. Komanda yan şəklində fiziki cəhətdən yaxşı çalışmalar elədi. Yəni komandam oyunçular ağır görsənildi. O yüzden iki fərqli heyətlə oynadıq. Yəni sözün düzü mənim xoşuma gəlmir. Yəni hazırlıq dövrünün ilk günlərində yəni bu cür güclü rəqibə qarşı oynamaq. Yəni mən nə edə bilərəm, bu məndən öncə həll olunan bir şeydir. Mən də yəni buna razılaşmalıq məcburiyyətində idim. Amma deyə bilərəm ki, Neftçi çox yaxşı komandadır. Çox yaxşı top saxlamağı var və yaxşı keyfiyyətli oyunçulardan ibarət komandadır. Deyə bilərəm ki, mənim komandam yəni sona qədər dözə bildi. Çox yormayacağım. Sonuncu sual. Bax, çox yaxşı komanda olduğunu bildirir. Neftçi niyyətində hansı futbolçunu xüsusilə səciyyələndirə fərqlənir? Bilirik ki, əsas diqqəti öz komandasına yönəlmişdir. Porque sabe que tu atención estaba en tus jugadores, pero por si acaso. El que más me gustó hoy es Laval. Hamıdan çox Yusuf Laval xoşuma gəldi. Çox sağ olun, uğurlar. Muchas gracias, mister. Təşəkkürlər Sava Miloševiçə. Həqiqətən də bəs yerə vurğulamadım.